بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد وآله الطاهرين السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين بحثimiz Kərbəla və şəhidlik məktəbi haqqındaydı. Bu günləri Kərbəlada İmam Hüseyn əleyhissalam və onun silahdaşlarının digər şəhidlərdən üstün olmasının səbəblərini izah edəcəyəm. Əqidəmiz budur. Dini kitablarımıza əsasən, Peyğəmbər və onun əhli beyti Allahın salamı olsun onlara, onların buyurduğuna əsasən, bütün şəhidlərin arasında Kərbəla şəhidləri ən üstün şəhidlər hesab olunur. Bunun səbəbi nədir? Bu səbəbləri bir-bir diqqətinizə çatdırıram. Birinci səbəb Kərbəla şəhidlərinin arasında onların müqəddəs məkanda torpağa tapşırılması və İmam Əmir Əl-Möminin Əl-Əleyhissalamın mübarək dilindən onların digərlərindən üstün hesab olunmasıdır. Tarixə və dini kitablarımıza əsasən Həzrəti Əl-Əleyhissalam hələ Kərbəla hadisəsi baş verməmişdən qabaq Kərbəla döyüşlərinin birinə gələndə Kərbəladan keçir və həmin o torpaqda dayanıb bir neçə dəqiqə söhbət edir. Dediyi cümlələrdən biri də budur. Bu məşanda 200 peyğəmbər və 200 peyğəmbərzadə, peyğəmbər balası şəhid olmuşlar. Kərbəla torpağı. Hələ Kərbəla şəhidlərindən qabaq 200 peyğəmbərin, 200 peyğəmbər balasının şəhid olduğu torpaqdır. Sonra imam buyurdu, bu torpaq şəhadət şərbətini içən, şəhadət feyzinə çatan aşiqlərin torpağa düşdüyü bir məkandır. Onlar elə bir şəxslərdir ki, nə onlardan qabaq, nə onlardan qabaq, nə də onlardan sonra heç kəs onların dərəcəsinə, onların qatına, Allah yanında olan məqamına çata bilməz. Kərbəla şəhidlərindən qabaq da olan şəhidlər, hamısının öz yeri var. Kərbəla şəhidlərindən sonra olan şəhidlər, onların da öz yeri var. Amma məqam baxımından, ehtiram baxımından, Allah yanında hörmət baxımından Həzrət Əli əleyhissalam buyurur ki, onlardan üstün bir məqam yoxdur. Hətta Əhl-i Sünnə qardaşlarımızın da kitablarında Kərbəla şəhidlərinin tərifi haqqında Bədir döyüşündə iştirak edənlərin savabına uyğun bir savab deyilmişdir. Yaxud da ki, ən üstün şəhidlər deyilmişdir. Təbəri Mu'cəmül-Kəbir kitabında Həzrət Əli əleyhissalamdan nəql edir ki, imamla birgə olan adam deyir, biz imamla bir yerdə idik, Həzrət Əli gəldi Kərbəla torpağına çatdı və bu məkanı göstərib buyurdu. Bu məkan şəhidlər məkanıdır. Burada şəhidlər qətlə yetiriləcək. Onların mislində, onların bərabərində heç kəs yoxdur Bədir şəhidlərindən başqa. Bu hədisdə onları hətta Bədir döyüşlərin savabı qədər götürmüşdür. Amma digər Əhl-i Sünnə ravisinin nəqlinə əsasən Həzrət Əli əleyhissalam Kərbəla torpağına çatanda hündür bir təpədə qalıb dediyi cümlə budur. Bura ən üstün şəhidlərin qətlə yetirildiyi bir torpaqdır. İmam ən üstün şəhidlər kəlməsin o torpaqda olanlara ad qoyur. 3. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhli beytinə onun dediyi cümlədir. Peyğəmbərimizin xanımlarından biri Ümmü Sələmədir. Allahın rəhməti olsun ona. Onun özü yuxu görür və yuxudan ayrılandan sonra çox şiddətlə ağlayır, göz yaşı tökür. Ondan səbəbini soruşanda İmam Hüseyn əleyhissalamın şəhid olmasından xəbər verir və qarşı tərəf soruşur ki, hardan bilirsən ki, İmam Hüseyn şəhid olmuşdur? Çünki cavabında buyurur ki, mən Peyğəmbər dünyasını dəyişəndən indiyə qədər onu yuxuda görməmişdim. Bu gecə Peyğəmbəri yuxuda gördüm və gördüm ki, Peyğəmbərimiz özü qəmgin və hüzün içindədir. Peyğəmbərdən soruşdum, nə üçün qəmginsiniz? Peyğəmbər buyurdu, bu gecə Hüseyn və onun əshabı üçün qəbir qazmışam. Bu gecə boyu bütün gecəni İmam Hüseynə və onun əshabına qəbir qazmışam. Bu hədisdə, bu Peyğəmbərin kəlamında incə məqamlar var. Biri budur ki, Peyğəmbərimiz özü birbaşa İmam Hüseyn və onun silahdaşlarına qəbir qazmışdır. Kərbəla şəhidlərinə bu fəzilət kifayət edər ki, onların
haqqında onların qəbrini Peyğəmbər mübarək əlləri ilə qazmış olsun. Amma sual verə bilərsiniz, Peyğəmbər necə qəbir qazdı? Təbii ki, bunlar mənəvi baxımından cisimləri bastıranda İmam Səccad iştirak eləyib. Kərbalada İmam Hüseyn onun silahdaşlarını bastırıblar. Amma məqam mənəvi baxımından isə mənəviyyatda, bərzəxtə qəbir vardır. Bizim ruhumuz, ölən insanların ruhu hal-hazırda ruhlar aləmində yerləşən qəbirdədir. O qəbir var ki, bastırılır, cəmat gedir, torpaq dökür, ondan başqa da bir dənə axirət dünyasının qəbri var. Söhbət o qəbirdən gedir. Bəli, Peyğəmbərimiz belə mübarək Əli ilə Kərbala şəhidlərinə, İmam Hüseynə qəbir qazmağından xəbər vermişdir. Son, kifayət edər bizə elə İmam Hüseyn əleyhissalamın öz sözü. İmam Hüseyn Peyğəmbər balasıdır, behişt əhlidir. Quran onu tərifləyib, məqamına heç kəs çata bilməz. Haqqında Quran ayələr göndərmişdir. İmam Hüseyn əleyhissalam bizim imamımızdır, məsumdur. Haqqı deyir və düzün və doğrunu deyir. İmam Hüseyn əleyhissalam buyurur, La əlamu əshabən əvfa və la xayran min əshabi. Öz əshabından, yəni Kərbala şəhidlərin onun birgə olanlardan, öz əshabından vəfalı və onlardan üstün xeyirli heç kəsi tanımıram, bilmirəm. İmam Hüseyn özü şəhadət verir ki, onun əshabı ən üstün əshabdır. Kərbala şəhidləri Peyğəmbərin buyurduğuna əsasən, Həzrət Əleyhisselamın buyurduğuna əsasən, İmam Hüseyn Əleyhisselamın özünün buyurduğuna əsasən, bütün şəhidlərin ən üstünü hesab olunurlar. Allah bizləri onlarla məhşur eləsin.